insan xarakterlərində hər bir insanın özünə məxsus el hərəkətləri var, mimikalar var, üz cüzgüləri var, baxışlar var və bunlar nə dərəcədə insanın özünü sizə təqdim edə bilir? Əgər sizin bu hərəkətləri anlayışınız varsa bu hərəkətlərdən artıq biləcəksiniz ki, bu nə demək istəyir? Yalan danışmaq istəyir, yoxsa düzgün danışır, yoxsa həyəcan keçirdir? Və bəzən biz həyəcanlandıqda həddindən artıq istifadə edirik. Davamlı əl hərəkətlərindən, jestlərdən, mimikalardan istifadə edirik. Bu da bizi birazca da olsun izah edir ki, biz həqiqətən də həyəcanlanmışıq, yoxsa fikrimizi ifadə etmək çətinlik çəkirik. Odur ki, bu bütün bədən dili haqqında, jestlər haqqında biz ətrafın məlumatı əldə etmək üçün fərqli, maraqlı məqamları öyrənmək üçün qonaq dəvət etmişik. Bizim dəyərli qonağımız NLP Master Treyneri, psixoloq Babək Bayramov bizimlədir artıq studiyada. Xoş gəlmişsiniz, sabahınız xeyir olsun. Bayraq bəyim, salamlayırıq sizi, xoş gəlmişsiniz, səfa gətirmişsiniz. Bugün bax, bu verdiyimiz suallara cavab olaraq mən Könülü daha yaxından tanıyacağım. Çünki ondan neçə vaxt idi ki, şübhələnirdim. O əl hərəkətləri var idi, mimikaları var idi, gözlər var idi. İndi siz bizə açıqlama verəcəksiniz ki, bu əl hərəkətləri necə olmalıdır, insanı tanımaq üçün nələr etmək lazımdır. Xoş gördük sizi. Məqsədləri nəzərə alın. Xoş gördük və növbəti dəfə sizi burada görməyimizə şadır. Hər kəsə sevgilərimi nəql eləməyə çalışıram və düşünürəm ki, bu söhbətimiz çox maraqlı olacaq. Bədən dili, siz insanı insan eləyən şey ünsiyyətdir. İnsan təfəkkür varsa insan ola bilir, digər canlılardan fərqidir. Təfəkkürlə də dil əlaqəlidir. İnsan fikirlərini sadəcə olaraq sözlərlə deyil, səs tonu ilə və bədən jestləri ilə çatdırır. Hər bir, məsəl üçün, bədən, bir var bədən dilini göstərmək, çünki ünsiyyət iki tərəflidir və vermək və almaq məsələsi var burada. Bir də anlamaq, biz bir-birlərimizi bədən dilindən anlayırıq. Biri sizə süynlü şəkildə gülümsəyəndə onun qeyri-səmimi olduğu qənaətinə gəldiyiniz zamanlar çox olur. Çox olur, bəli. Məqamlar olduqca önəmli məqamlardır və burada diqqət edin. Xüsusən bir şey vurgulayım, Elnur mənim, aktyorlar bədən dilinin ustalarıdırlar. Yəni, nəyə görə? Baxın, sizin bir sənətinizlə bir tərəfdən də bu sənətə girdiyi üçün mən xüsusi elə vurğulamaq istəyirəm. Yəni, bəri başdan gələndə siz onsuz da Könül xanımdan 1-0 öndəsiniz. Yəni, o nöqtəyilə bunu avantaj olaraq istifadə eləmək də ədalətsizlik olar, deyil mi? Yəni, o nöqtəyi nəzərdə... Bana ki, mama, mən susuram bəzən. Baxın. Hiss edirəm, amma susuram. Zərif cinsin nümayəndələrinə gərək hər zaman bir centilmenlik nümayiş elətdirək istənilən halda. Bu çox önəmli bir məqamdır. İnsan səs tonu ilə və bədəni ilə qarşı tərəfə mesajlar verir. Bəzən çalışmalarda görürsən, valideyn deyir ki, mən övladım əvvəl tənqid edirdim, indi eləmirəm. Deyirəm, sənin sözdən tənqid eləməyinə ehtiyac yoxdur ki, o mimikandan anlayır sənin onunla razı olub-olmadığını. Deyil mi? Yəni, istənilən halda hər bir bədən hərəkəti ayrı bir işarətdir. Yəni, baxın, bədəni anlamaq, bədən dilini anlamaq sadəcə deyilənləri deyil, deyilməyənləri də anlamaq deməkdir. Yəni, deyilməyənləri... Yəni, sözlərlə ifadə olunmayan bəzi sözlərlə... Bax, siz məsəl üçün, Babək mənim, gələndən rejissorumuz da bu məqamı tutdu və bayaqdan siz danışdıqca əllərinizi göstərir, siz əllərlə danışırsınız. Bu nəyi ifadə eləyir və monitorda biz görürük. Siz bilirsiniz ki, bizim sizinlə birinci görüşümüzdə dayanmadan suallar verirdi sizə. Siz qısa bizə cavablar verirdi. Amma indi bu görüntülər var. Biz bu görüntülər əsasında danışacaq. Amma ilk olaraq siz bizə bu əllərlə bağlı məlumat verin ki, mən də sizin kimiyəm. Danışanda çalışıram ki, bu əllərlə, jestlərlə ifadə etmək istədiklərin fikri çatdıra bilim. Baxın, insan sadəcə olaraq sözləri ilə və səs tonu ilə çatdırmır fikirlərini. Dediyimiz kimi, bədən və mimika, jestlər, dərinin rəngi, göz hərəkətləri, eyni zamanda səsin tonunun yüksəkliyi, alçaqlığı, axarlılığı, bütün bunların hamısı mesaj verməkdədir. Amma biz bədən dilini, yəni əllərimizi hərəkət elətdirərkən, siz də, o cümlədən mən də, biz bunu düşüncəli şəkildə eləmirik, deyil mi? Avtopilotda ortaya çıxan hərəkətlərdir və bunlara biz deyirik davranış qəlibləri, artıq qəlibləşmiş şəkildə davranırıq. Çünki beyində neyronlar var, neyronlar arasında yeni bir davranış yarananda əlaqələr qurulur. Bu, hər hansısa bir su, sel olmayan yerə bir çayın axıb gəlməsinə bənziyir. Yəni, orada bir xəndək əmələ gəlir. İkinci dəfə gələndə o xəndək bir az da dərinləşir. Üçüncü dəfə gələndə o dərinləşir. Bu neyroloji bağlar güclənir. Avtomatik olaraq bizdə dil və davranış qəlibləri, düşüncə qəlibləri meydana gəlməyə başlayır. Və biz bunları istəsək də, mən əlimi durub saxlayım, bu şəkildə danışım. İnandırım siz bilərin ki, dediyiniz cavabları ala bilməyəcəm. Çünki beyin ondan bağlantıları qura bilməyəcək. O cümlədən də siz. Sadəcə bu burada deyil. Məsələn, televizora baxanda konkret o sevimli kreslonuzda oturmaq.
oturmalısınız. Bəli, o sevimli bir jestiniz ama o şekilde oturmayın. Elinizi kolunuzu bağlasınlar filme. Bakın film yadınızda kalmayacak. Çünkü bedeni kodluyorsunuz. Dilirsiniz. Yani bu nöroloji bir sistemdir. Göz signalları. Mesela negatif bir hatıranı hatırladın insanlara. Bir yerde simptom verecek. Gözün sağa tutsun hatırlasın diyelim. O simptomdan bağlantı kurabilmeyecek. Fikrimi zahelebilirim ben. Elbette ki. Bakın el beli olanda söpetleyende bu ne demeydi? Bu adeten özünü kilitleme anlamına gelir. Müeyyən qədər. Baxın, bu baxır eyni zamanda. Könül eliyle daha çok ben onu görmüşüm ona göre. Rahatlık olan vaxtlarda olur. Mənimle danışıb belə edik. Yani belə vurğulayaq ki, artık o qəlibləşmiş bir davranış şəklidir. Yani Könül xanım özünü orada rahat hiss eləyə bilər. Ola bilər ki, bunun anlamı neyse mühafizəkarlıq, özünü müdafiə ola bilər. Yani bu ancaq şuurlu şəkildə olan bir məsələ deyil. Bədən dili şuur altının dilidir. Yani podsaznat elini deyirdik də biz olaraq. Otomatik olaraq yol alır. Bəli, bəli. Yani məqam bunun üzərindədir. Bəzən deyirlər, bu etnik fərqlər var, mədəni fərqlər var, coğrafi fərqlər var. Məsəl üçün, bu dediyimiz şey ümumiyyətlə bizdə yox anlamına yoxdur, gəlir. Bəli. Amma bolqarlarda hə anlamına gəlir. Çünki, bəli, bilirsiniz, bir şey... Mütləq nəzər almaq lazımdır bolqarlarda. Bir məqamı deyim sizə ki, bir nəfər qohumlarımızdan biri gəlmişdi. O da deyir ki, sual verdilər, bilirsiniz də, molla gəlmişkən hər zaman deyirsiniz. Söz, bədən dilindən, bundan, ünsiyyət məsələlərindən söhbət düşdü və mənə dedilər ki, nə cür olur? Bu məqamı qayıranda kişi qayıtdı ki, yaşlı bir kişiydi. Dedi, hə, mən Bolqarıstanda o vaxt Sovetin dövründə olmuşam. Bizə deyirdilər ki, orada banket verirdilər, araq süzək. Biz deyirdik, yox, amma elə süzürdülər deyir. Bilirsiniz nətərdir, o fərqi anlaya bilmir. Məsəl üçün, bizdə bu vaxtda... Mən bir sual verəcəm sizə. Baxın, mən məsəl üçün danışanda daha çox bu hərəkətlərdən istifadə edirəm. Bu hərəkət olur, bir də görürsünüz, belə bir hərəkətlər olur, belə hərəkətlər olur, istərsəməz. İnsan həyəcan keçirdəndə belə olur. Yəni, bunların mənaları... Sadəcə buradan bu tərəfədirsə, bu bir çox hallarda qərar və qərarsızlıq arasında qaldığınız zamanlarda deyimmi, deməyimmi, deyimmi, deməyimmi şəklində meydana çıxa bilir. Yəni ki, bəzi hallarda insan bir şeyləri açıqlayanda, ona zərər gələcəyini düşünəndə orada stopu qoyur sözüm deməz. Bunu da şüuraltı olaraq dərhal yerində qərar verə bilir. Eyni də ayaq hərəkətlərində var. Çünki əziz tamaşaçılarımız indi, baxın, biz danışırıq, bir də var danışırıq. Anda məsəl üçün bu hərəkətləri eləyir və yaxud belə bir hərəkətlər olur, belə hərəkətlər olur, sonra belə dayanmaqlar olur. Bunlar nədən irəli gəlir? Bunlar müxtəlif hərəkətlər olur. Elə hərəkətlər var ki, universal emosiyalardır. Elə hərəkətlər var, fərdə xas olan emosiyalardır. Və o elementlərin bir çoxlarında, əgər dediyiniz ki, ümumi götürəndə sıxılmanı göstərə bilir. Yəni, əgər əyək ucuları qapıya doğrudursa, bir şey olsaydı çıxıb gedərdim anlamda. Mən görmüşəm, könül stüdyaya girir məsəl üçün də, məsəl üçün biz belə gəlirik oradan, gəlin göstərim sizə. Biz məsəl üçün salamlaşanda tamaşaçılarla belə gəlirik, əziz tamaşaçılarımız salam. Mən üzü belə deyanıram, amma mən fikir vermişəm ki, könül hər zaman belə danışır. Yəni, yenidən tez bir zamanda veriş bitərdi, mən çıxıb gedərdim sujetlərimi hazırlamağa kimi. Fikir var, amma xeyr, könül sözün əsli mənasında öz işinin peşəkarıdır, öz işini çox sevir və bu əl hərəkətləri də bildim ki, bu özünü mənə qarşı bağlayır. İndi evi yoxdur. Bundan sonra görüşəndə mən də belə deyəcəm sənə. Buyur. Bundan sonra ümumiyyətlə o hərəkətləri əks istiqamət, daha agresiv şəkildə. Gördünüz, barmaqlar bu hədələyici işarələrdir. Düzdür mü? Gücü bildirir. Yəni, bilirsiniz, bu məqamlar var ki... Artıq səni oxuyuram. Bir qalanın sirrində var idi. Bu daşdır, bu simdir. Artıq mən də səni oxumağa başlamışam. İndi isə Babək müəllim, gəlin, baxın, bu görüntülər var. Video görüntülərimizdən yararlanaraq. Biz monitorumuzu elə göstərək ki, tam şəkildə görünə bilsin. Bəli, bəli. Və Babək müəllim, sizi mən bura dəvət edəcəm. Mən bu divanı da bir balacaq çəkəcəm. Ehtiyatlı olunur. Babək müəllim, siz önə gəlin. Həla. Gəlin burada dayanın. Bizə indi məlumat verin ki, bu hərəkətlər... Bax, üzünə toxundu, saqqalını sığalladı. Bax, bunlar... Yəni, əlin üzünə və xüsusən də ağız nahiyyəsinə yaxınlaşdırılması müəyyən həqiqətləri gizlətmək anlamına gələ bilir. Nəsə, burada iş var. Amma bu sadəcə olaraq, bilirsiniz, burada qaşınma da ola bilər. Amma qaşınma ilə həqiqəti gizlətmənin fərqləri var. Çünki əgər nə isə gizlətmək istəyən insanda içində bir balaca stres olur və o digər əzərlərlə
müşahidə olunur, birdən üstü açılar qorxusu var. Yəni onunla müşahidə olunur. Və ikinci bir tərəfdən gördükdə bu stresi bildirən əlamətlərdir. Bax bu innovativ hərəkətdir. Baxın, istənilən halda müəyyən qədər stresi bildirən əlamətlərdir və nə isə deyib deməməyi bildirir. Məsələn, bir əlinin burada olması, bir əlinin də ki yanaşı qoyulması, məsələn, güvəni bildirir. İstənilən özünü, insan özünə olan güvəni bildirə bilər. Məsələn, mühafizəkar bir hərəkətdir. İstənilən əllər elə bir şeydir ki, məsələn, əl səmimiyyəti bildirən məqamlardır. Biz heç düşünmüsünüzmü ki, niyə salam veririk? Niyə salam veririk? Bu tam qədimdən gələn bir anlayışdır. Yəni ya dostluq mənasından gəlmişəm. Bax əlimdə silah yoxdur anlamına gəlir. Bildiniz nə təri? O anlamda, yəni səmimiyyət, əlin için göstərmək. İndi də pandemiya olduğundan əlimdə virus ola bilər deyə belə görüşürük ki, ehtiyatlı olun. Bəli. Bu məqamlar ki var. Çünki əllər bu için göstərir. Liderlərə fikir verirsiniz mi? Daha çox əllərinin için göstərirlər. Bu əsasən propaganda xarakteridir. Qəlbim açıqdır. Yəni sizə tam açığı göstərim. Şuuraltı verilən mesajlardır bunların hamısı. Üstü olduqda üstün göstərirsinizsə bu şəkildə avtoritarizmi göstərir. Hakimiyyəti, gücü onu bildirən anlayışlar. Məsəl üçün bəzi hallarda fikir verin. Məsəl üçün sizə bu şəkildə salam versəm nə olur? Alta girirsiniz. Bilirsiniz, mən güclüyəm, hakim mənəm anlamına gələ bilər. Amma yanaşı, biraz da sərt əl olduqda. Amma bəzi adamlar hətta aşağı gücü göstərir. Məsələn, ölü balıq əli. Eyni cinsə mi aiddir? Ha? Eyni cinsə mi aiddir? İş dünyasında bu artıq qəbul olunmuş bir etiketdir. Yəni çünki indi bir etiketdən də məsələ danışırıq ki, məsəl üçün xanımla görüşəndə istərsəməz, xanımla belə görüşə bilmərikdi. Biz xanımla istərsəməz belə görüşürük və xanım da istərsəməz görüşəndən sonra daha incə, daha belə eləyir ki, öpəlmə. Cinsi ayrı seçkilik var bədən dilində. Təbii ki, xanımlar əllərini daha yumşaq tuturlar. Bu zərafəti bildirir. Çünki kişi daha sərt görüşür. Ona görə ki, gücü bildirir. Çünki xanımlar gözəllik və zərafət, kişilərsə güc üzərində fokuslanıblar. Daha çox seçim qarşısında qaldıqda onu göstərə bilirlər. Əla. Yəni ki, amma iş dünyasında bu qəbul edilməzdir. Çünki bugün güclü, yəni işgüzar qadında bir güc nümayiş olunmalıdır. Çünki adamın istənilən halda bir liderliyi var. Güvəni əldə etmək üçün. Bəli, bəli. Həmin güvəni bir də ki, əli görüşəndə sadəcə olaraq görüşmürsən, yüngülcə sıxmağın lazımdır. Da qırmaq lazımdır. Baba, belə bir sual. Baxın, gəlin mövzudan kənara çıxar bir balaca. Belə bir sual verim ki, siz bütün bunları bilirsiniz. İnsan baxışlarını, davranışlarını, hərəkətlərini, ayaqlarını, qoymaqlarını, gəzməklərini, hər şey hiss edirsiniz, üz mimikasını. Bəli. Şəhərdə gəzmək sizə necə rahatdır mı? Rahat, həm də əyləncəlidir. İnsanların üzlərinə baxanda. Hər an baxıb gülüş. Yəni, mən saçlarımı bu sənətdə ağartmışam. Yəni, bu şəkildə vurğuluyum sizə ki, mən bunun treninglərini verirəm. Şirkətlərə, şəxslərə, insanlara, eyni zamanda siyasətlərdə insanlara. Birazdan hər kəs bir-birini tanıyacaq, sünnilik heç kəs də almayacaq. Əslində, bilirsiniz, onu hiss edən adamlar, biləndə ki, qarşı tərəfdən dilinə anlaya bilir. Bəli. O zaman mənim ona qarşı əksinə rəğbətim və hörmətim arta bilir ki, adam öz üzərində çalışır, inkişaf elətdirir müəyyən dərəcədə fərqli. Bilirsiniz, ağıllı insanlar ağıllı insanları başa düşərlər. Axmaq insanlar nə ağıllı insanlar, nə bir-birlərini başa düşərlər. Bütün düz xəttlər bir-birinə uyğun gələr. Əyri xəttlər nə düz xəttlərə uyğun gələr, nə də bir-birlərinə uyğun gələr. Ay, nə gözəl. Bu çox önəmlidir. Bizim studiyaya daxil olanda hansı enerjini gördünüz? Yəni bu studiyaya gələcəyimi dünəndən bildiyimə görə, yəni 2 gün bundan qabaq artıq pozitiv gəlmişdi. Çünki burayla bağlı şərti refleks var. Pozitiv duyğularla şərtləndirilmiş bir studiya, kimliyə və dostluğa maliksiniz. Bəli. Yəni həm ki onu tanıma, həm də sizə aid olan bir məsələdir. Nə xoş bizə ki, sizin kimi o anlayan insanlar. Çox sağ olun, Babək mənim. Çox sağ olun, gəldiniz. Növbəti dəfə bizim qonağımız oldunuz və sözün əsli mənasında mənə lazım olacaq və tamaşaçılara lazım olacaq məqamlara toxundunuz və mən könüllü də artıq... Tanıdın, Elnur? Tanıdım, yox, oxumağa başladım. Aha, bundan sonra diqqətli olmalıyam, mütləq. Və tamaşaçılarımız, xatırladıram ki, qonağımız NLP treneri, master psixoloq Babək müəllim idi ki, çox sağ olun ki, gəldiniz. Biz sizinlə mütəmadi olaraq görüşəcəyik. Yenə də bizə məlumatlar verəcəksiniz. Ustad dərsləri keçməyə hazır olmalısınız. İnsanlara bu lazımdır ki, özlərini qoruya bilsinlər.